Bu gün Azərbaycanın 20-ci əsr tarixində siyasi, iqtisadi və strateji əhəmiyyətinə görə ən mühüm müqavilələrdən biri, Əsri müqaviləsinin imzalanmasının 28 illikdir və eyni zamanda neftçilər günü kimi qeyd olunur. 1994-cü ilin sentyabrın 20-sində Azərbaycanla beynəlxalq şirkətlər arasında Əsri müqaviləsi imzalanıb. Bu, Bakıda Xəzər dənizinin Azərbaycan sektorunda Azəri çıraq və günəşlik yatağının dərinlikdə yerləşən hissəsinin birgə işlənməsi və hasil olunan neftin pay şəklində bölüşdürülməsi haqqında dünyanın iri neft şirkətləri ilə bağlanmış müqavilə idi. Təxminən 400 səhifə həcmində və 4 dildə tərtib olunmuş müqavilə öz tarixi, siyasi və beynəlxalq əhəmiyyətinə görə əsrin müqaviləsi adını alıb. Müqavilədə 7 ölkənin 11 ən məşhur neft şirkəti iştirak edib. Bununla da müstəqil dövlətimizin neft strategiyasının əsası qoyulub. Bu qlobal layihə Azərbaycanın suveren dövlət kimi öz təbii sərvətlərinə sahib çıxmaq, milli menfaitlərini, iqtisadi və strateji maraqlarını müdafiə etmək əzmini bütün dünyaya göstərdi. Dövlət müstəqilliyinin mühüm təminatına çevrildi. Bu müqavilə həm karbohidrogen ehtiyatlarının miqdarına həm də qoyulan sərmayələrin həcminə görə dünyada bağlanan ən iri sazişlər sıxına daxil oldu. Müqavilənin qüvvəyə minməsi Azərbaycanı dünya arenasında aparıcı mövqeyə çıxarıb. Bu müqavilə həm də Azərbaycanın enerji təhlükəsizliyinin əsasını qoyub. Neftçilər günü ilə əsrin müqaviləsinin eyni vaxtda qeyd olunması isə təsadüfi deyil. Ümumilli lider Heydər Əliyevin 2001-ci il 17 avqust tarixli fərmanı ilə Azərbaycanda Neftçilər günü peşə bayramı kimi qeyd olunur. Ulu öndər Heydər Əliyev Azərbaycanın tarixində, onun iqtisadiyyatının inkişafında, xüsusilə müstəqilliyinin möhkəmləndirilməsində neft sənayesinin əhəmiyyətini nəzərə alaraq və neftçilərin əməyini yüksək qiymətləndirərək həmin fərmanı imzalayıb